Salam, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərində Texnikomdan 300 metr içəridə Sumqayıt yoluna yaxın belə bir 3 otaqlı həyət evi satılır. Biz hazırda evin həyətindəyik. Həyət daşı döşənib, trapı var. Yəni krantı var. Yəni bir dənə maşın rahatlıqla girə bilir. Biz daxil oluruq evin içərisinə. Ev 2 mərtəbədir. Birinci mərtəbədə mətbəxidir. Mətbəx mebeli qoyulub. İstipoldur. Bu sanitar qovşağıdır. Hamam tualet ayrı-ayrıdır. Bu yəni hamamıdır. Bütün aksesuarlar qoyulub. Biz qalxırıq ikinci mərtəbəyə. Sənəd bələdiyyənin qiymətlənmə kağızıdır. Yəni kombisi var, sistemi qoyulub. İkinci mərtəbə döşəmə laminatdır. 3 otaqdan ibarətdir. Bu bir otaqdır, bu ikinci otaqdır, bu da üçüncü otaqdır. Yəni evin yiyəsi təcil satdığına görə əşyalar yığılır. Tezliklə gedəcək. Qiymət 70.500 manata. Diqqətinizə görə çox sağ olun.